27 ноябрь көне Уйгыр сот коллегиясының 3-нче нәүбәтлек испат аңлашыгында доктор Адриан Сенс яңадан ашкарланган Шинҗаң хөҗәтләре хакында мөһим доклад бәрде. Мәзкур Шинҗаң хөҗәтләре бу ел 9 айда кимлеген ашкарлашны халымаган бер кеше тарафыдан Уйгыр сот коллегиясыга әвәт берилгән. Нәтиҗәдә коллегия әгъзалары бу хөҗәтнең рас ялгылыгы ва аның мәзмунларын тәшриш өчен Оны тонылған тәтқиқатчы алымлардың доктор Адриан Зенс, Джеймс Милвард ва Дэвид Тобилларға әйткен. After analysis, it is evident that these files are directly linked to the so-called Xinjiang papers. Доктор Адриан Зенсның Уйғур сот коллегиясының 3-нче нәүбәтлек испат аңлашығында көрсетсе, бу хөҗәтләр Хытайның мутлақ мәхби хөкүмәт хөҗәтләренең бер кысымы булып, 2019 елы намсыз бер хөкүмәт әгъзасы тарафыдан Нью-Йорк вакыты гезитегә әвәз берилгән, да Нью-Йорк вакыты гезитедә Шинҗаң хөҗәтләре дигән намда элан кылынган хөҗәтләрнең айнысы икән. Әйне чакта Нью-Йорк вакыты гезите бу хөҗәтләрнең аз бер кысымын элан кылган булсымы, аның әсл нөсхәсене ва аның күп кысым мәзмунларын Jamaatki ilan kamagan. These files contain several speeches by Xi Jinping and other central government leaders. Adrian Zenz'ning aytishicha bu hujjatlar Xi Jinping va boshqa markaziy hukumat rahbarlarining bir qancha muhim so'zlarini, Xinjiangga va Uyg'urlik hukumatining bir qancha yo'l-yo'riq va so'zlarini, markaziy hukumatning tarix, din va Bingtanning taraqqiyotiga munosabatlik 3 parcha muhim hujjatini o'z ichiga olgan. One of the documents is classified as top secret, Jiemi, which is China's highest state secret classification level for government documents. 2014 yılı ait hüccetlerinin içindeki biri mahfiyetlik derecesi en yukarı derecelengen bulup, bu adette Xitay'nın devlet mahfiyetliği derecelik hüccetleri gibi yerdiğen derecesi iken ve aşkarlangan takdirde devletin bihaterliki ve menfaatige alaydı iğir ziyan salıdı dep yazılgan iken. Чыгып айтканда, бу Хытай дәүләт рәхбәре сөйләгән иң мәхби баялары орнаган хөҗәтләрнең аммага ашкарланган төнче өрнеге икән. Адриан Зен сөзидә бу хөҗәтләр аркылы Си Цзиньпин ва башка хөкүмәт әмәлдарларының буйрыклары белән ярлыкта йөргизелгән сиясәтләр арасындагы зич багылынышны күреп агылы булдыгалыгын әйтте. The present analysis, which was conducted on this leak, however, shows that the linkages between statements and mandates made by Xi Jinping and other central government figures. Olmandak dedi. Tadqiqatlarımız üçün ispatladı ki, yuqori dərəcəli hökumət ərbablarının yol yoruqları bilan Uyğurlarga qarşı yolğa qoyulğan keyinki siyasatla oturışdakı bağlanış biz burun bilgəndimmi bək kəng, təfsili və muhim. Bu material Şinjanlıkı bastırışının asası cahitin Merkezi Hükümet Erbaplarının 2014 yılı oturuğa koyan inik bayanatları ve talepleri bilen bağlanışlıkı kəlgini ispatlap berido. Məsələn, onun da kəng küləmdə qayt tərbiyyələş lagarlarına solaş, əmge küşlərini məcburi yötkəş, Xitay nüposunun tarqılışını köpeytiş arqılıq, nüposunu əlalaşdırış, dini paliyyatlarını cinayiləşdirış, 100 minglagan Xitay əməldarlarını asallıq millətlər bilan tuqqan boğuzuş, yataq məktəblərini asas qılış və Xitay tilini asas qılğan müharibni yolğa qoyuş və saxçı nəzarət sistemisini küçəyiş qatarlıqlarının hamısı tilgə elingan və buyruq qılıngan. And implementing Chinese language focused education in centralized boarding schools and finally predictive policing and extensive surveillance. All of these aspects are mentioned and mandated. Адриан Зенсның әйтүче хөҗәтләрнең бердә 2014 елда Си Цзиньпин өзе уйгырлык хөкүмәткә дини ашкынлык ва зоравалыкка каршы торыш мәсьәләсен хәл кылыш өчен ярлык канун низам төзүшкә хукук бәгән. Нәтиҗәдә ашкынлыкка каршы торыш низамы 2017 елда 4 айда юлга куелган ва бу кәң күләмлек лагерьгә камашка асас яртып бәгән. Адриан Зенсның әйтүче Нью-Йорк вакыты гезите әни чакта хөҗәткә айт хәбәрдә Uyğurlayılıq Partkom sekretari Chen Chuanguo'nun tutkun kılınışı tegeçikler çoğun tutkun kılınışı kerek degen gepini aşkarlıgan bolsa mı? Ama onlar yanı şu oxşaş hüccetki Xi Jinping'nin kesilişki tegeçikler çoğun kesilişi, cazalınışı tegeçikler çoğun cazalınışı kerek degen gepini aşkarlamagan iken. Xi Jinping's statement that religious extremism is like a, quote, powerful psychedelic drug and that acts of terror will, quote, multiply like cancer cells. Мәлим булышча 2017 елдагы хөҗәтте Си Цзиньпин дини ашкынлыкны күчлек мәсхилеш турысы оқшытып, әгәр ашкынлык идеясы юктылмаса, террорлык хәрәкәтләре рак хуҗәрсәгә оқшаш көпәйде дигән. Дәл мошы пайтларда уйгыр илдә лагерлар юлга куелышка башлаган вакыт икән. Бу хөҗәтләрдә уйгырларның туган нисбәтен чәкләш хакында Си Цзиньпиннең
bivasta təlimlər ornağan bulub, Adrian Zensin etişcə, Xi Jinping məxbi nutquda nopus nisbiti və nopus bixətərliki uzun müddətlik tenişlik və muqumluqnın mühim asasi deyib oturaq qoyğan. Hüccətlərdə yana Uyğur ildə Xitay nopusunun intayın azlığı, Uyğur nopusunun eğir monopoluq halitigə xatimi berib, nopusunu təmpınlaşdırış lazımlıq haqqıdiki sözləmi ornağan. Evidence from the leaked documents, we can now say much more strongly that these developments and these discourses about population optimization can be directly traced to classified statements made by Xi Jinping and central government. Adrian Zenz yig'indagi guvohlik so'zida mundaq dedi: "Biz bu hujjatlar orqali Xinjiangda yurgizilgan nopusning ko'payishini cheklash, nopusni a'lolashtirish siyosatlarining bevosita holda Xi Jinpingning yo'l yo'riqlariga bog'lanish ekanligini yanada zo'r ishonch bilan deyalaymiz." Adrian Zenz ispatlanışlığını da hüccetteki kaydı terbiye lagerleri, işgari ülkelerde emgeççilerini mecburi yürtgeç, Xitay tili mağribi ve yataklık mekteplerini umumlaştırış hakkındaki yol yoruklarını mı tanıştırıp ötti. In conclusion, the new evidence provides crucial information regarding the intent behind the recent policies and atrocities in Xinjiang. O, xulası sözdə, yeni ispatlar bizni Xitay hökumətinin nişan haqqında nəyti mühim məlumatlar bilan təminləydi. O, rayonda yolğa qoyulğan siyasətlərinin hər gizmi yerlik siyasət və vaqtlıq siyasətlər bolmasdan, bəlkə mərkəzi hökumətin bivasitə oralaşdırışıdakı uzun müddətlik strategiya ikənligini, bu siyasətlərinin planlığıçılarının Xi Jinpingni özü içəgə alğan mərkəzi hökumət rəhbərliyi ikənligini göstərib verdi, dedi. Adrian Zenz ispatlanışındaki sözünü, Xitay hükümeti Uyghurlarga katılatkan yukarıdaki siyasetlerini, Xitay kişi, bir belvaq bir yol kuruluşu qatarlıq, Xitayni kudretlik devlet alıq akkilişte gayelerini işkaşırışının kapalit edip karğalıqtın, kaçan şu gayeleri işkaşıqca bu vahşiliklerini mu toxtatmayı davam kıladığalıqını əskar çiplen ayaqlaştırdı. Üçüncü növətlik ispatlanışlığını axırıda Dr. Adrian Zenz, James Millward, David Tobinlar yuqurdaki bu hüccət haqqıdaki suallarga cavab verdi. Məzkur hüccətlərinin əsli nusqısı və tərcümüsü asasıdaki toluq doklat 29. noyabr düşənbə günü Adrian Zenz tərbidin elan qılındı və Uyğur Sot Kollegiyası torbetigə mi qoyuldu. Bu yeni ispatlar xalqaralıq aparatlarda mı kən oran elib, Xitay hükümetinin Uyğurlarga qartıvatqan planlıq və sistemalıq ziyankeşliğini yeni bir qatım ispatlap bədi.